Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasında tibb xəbərlərinin vaxtıdır. Studiyada sizinlə mənəm, Günel İbadova. Dünyada baş verən daha bir innovativ tibbi yeniliklə qarşınızdayıq. Bu dəfə isə alimlər donuzun qaraciyər vasitəsilə beyin ölümü həyata keçmiş insanı dünyaya qaytarıblar. Bunu necə ediblər bilmək istəyirsinizsə, diqqətlə süjetimizi izləyin. Beyin ölümü olan pasiyenti donuzun qaraciyəri yaşatdı. Təcrübə Amerikanın Pensilvaniya Universitetində keçirilib. Bu orqan transplantasiyası beyin ölümü olan insanların müalicəsində yeni perspektivlər açır. Bu yeni üsul insan qanının təmizlənməsi və süzülməsi üçün donuz qaraciyərindən istifadə etməklə orqan transplantasiyasını gözləyən xəstələrinin müddətini qısaldacaq. Tədqiqatçılar ksenotransplantasiyanı, yəni iki fərqli bioloji növdən bir-birinə orqan köçürülməsini təkmilləşdirmək üçün orqanları daha uyğun hala salmağa çalışır və bunun üçün genetik modifikasiyalar edir. Sınaqlarda bu səylər insanın immun sistemini heyvan toxumasına daha davamlı etmək məqsədi daşıyır. Sınaqlarda geni dəyişdirilmiş donuz qaraciyəri orqan oks cihazında birləşdirilib və insan qanı təmizlənib. Bu uğurlu sınaq heyvan orqanlarının insanlara transplantasiyasında inqilab yarada bilər. Tədqiqatçılar gələcəkdə insanların sağlamlığı üçün digər heyvanlardan da transplantasiya ediləcəyinə əmindir. Həyat yoldaşınızla birlikdə idman etməyin. Ona görə ki, alimlərin yeni tədqiqatına əsaslanan maraqlı bir nəticələr var. Onlar deyir ki, insan tək İdman eləyəndə fiziki daha aktiv olur, nəinki öz sevgilisi və yaxud da həyat yoldaşı ilə. Bunun səbəbini necə izah edirlər bilmək üçün süjetimizə baxın. Həyat yoldaşınızla birlikdə idman etməyin. Bunu Singapurun Nanyang Texnologiya Universitetinin alimləri deyir. 54-72 yaş arasında olan 240 iştirakçının üzərində aparılan araşdırmanın nəticələri məhz bunu diktə edir. Tədqiqatın nəticəsi göstərir ki, yaxınları, doğmaları ilə birlikdə məşq edən insanların fiziki aktivliyi daha aşağı olur. Alimlər iştirakçılara atılan addımlar, ürək döyüntüsü, qət edilən məsafə, yandırılmış kalorilər, fəaliyyət dəqiqələri və yuxu məlumatları kimi informasiyanı qeyd edən fitness izləyici cihazlar quraşdırıb. Tədqiqatın bütün iştirakçıları həyat yoldaşları ilə birlikdə yaşayan cütlüklər olub, lakin onlar tək və birlikdə məşq edənlər qruplarına ayrılıb. Qeydə alınan nəticələrin təhlili göstərib ki, 12 həftə ərzində cüt məşq edənlərin orta hesabla addım sayı fərdi məşq edənlərə nisbətən daha aşağıdır. Orta hesabla partnyorları ilə məşq edən iştirakçılar gündə 10441 addım, fərdi olaraq məşq edənlər isə gündə 11372 addım atıb. Bu göstəricilər digər fiziki hərəkətlərdə də oxşar nəticələnib. Özbəkistan alimləri koronaviruslar savaşa pomidorla qoşuldular. Bu dəfə onlar yeməli peyvənd icad ediblər. Məhz koronavirus əleyhinə bu peyvənd tamamilə pomidordan fərqlənmir. Eyni zamanda daha fərqli növdə yeməli peyvəndlər hazırlayırlar ki, baxaq görək bunlar hansılardır. Bilmək üçün isə təbii ki, səhiyyə xəbərlərini sona dək izləmək lazımdır. Özbekistanlı alimlər birbaşa pomidordan istehlak edilə bilən koronavirus infeksiyasına qarşı yeni nəsil peyvənd yaradıblar. Alimlər xüsusi vektorla koronavirusun antigen zülalı S1-i kodlayan gen fragmentini daxil edib və onu pomidor hüceyrələrinin genomuna inteqrasiya ediblər. Bu hüceyrələrdən müntəzəm olaraq S1 antigen zülalını istehsal edən pomidor bitkisi əldə edilib. Pomidor vaksini Tomavac adlandırılıb. Siçanlar və könüllü insanlar üzərində təcrübələr göstərib ki, yaradılmış peyvənd qanda və bağırsaqlarda yüksək səviyyədə neytrallaşdırıcı anticisimlər istehsal edir. Sınaqların heç bir mənfi təsiri aşkar edilməyib. Qeyd edilir ki, tədqiqat Tomavacın iki fazalı mühafizəsini təmin edən təhlükəsiz vaksin olduğunu sübut edib və elmi ictimaiyyətə birbaşa istifadə üçün nəzərdə tutulan ilk COVID-19 peyvəndi kimi təqdim olunub. Peyvəndlə bağlı araşdırma Frontiers in Nutritional Immunology jurnalında dərc olunub. Siçanlar və könüllü insanlar üzərində aparılan birinci mərhələ immunogenetik və biotəhlükəsizlik sınaqlarının nəticələri də həmin məqalədə açıqlanıb. Dünyada sadəcə 43 nəfərdə olan qızıl qan aşkarlanıb və bu qanın keyfiyyəti ondan ibarətdir ki, bədənə vurulduqda hətta bəzi xəstəlikləri öz-özünə sağaldır. Qızıl qan adı
qoyulan yeni qan qrupu aşkar edilib. Bu yeni tapılan qan qrupu dünyada yalnız 43 nəfərdə var. İndiyə qədər 4 əsas qan qrupu olduğunu bilirik. A, B, AB və 0. A qrupunda A antigeni, B qrupunda B, AB qan qrupunda isə hər antigen var. 0 qrupunda isə heç bir antigen yoxdur. A və B antigenlərinə əlavə olaraq qırmızı qan hüceyrələrində RH faktorları adlanan digər zülallar da var ki, adlanan digər zülallar da onların varlığı və ya olmaması qan qrupunun müsbətliyini və yaxud da mənfiliyini müəyyən edir. Ancaq bu yaxınlarda RNUL adlı yeni qan qrupu aşkar edilib. Qızıl qan qrupunun RH sistemində antigenləri yoxdur. Qızıl qan olaraq da bilinən bu qan qrupu donor qanı kimi tanınır. RNUL qan qrupu olanlar istənilən insana qan verə bilər. Qan qrupunun qızıl qan adlandırılmasının səbəbindən biri də məhz budur. Bu qan qrupu bəzi xəstəlikləri sağaltmaq qabiliyyətinə də malikdir. Ancaq qızıl qan qrupu olan insanlara başqalarından qan köçürmək mümkün deyil. Hər şənbə günü axşam saat 7-də Səhiyyə televiziyasında yayımlanan STV-nin xüsusi buraxılışında bu dəfə professor Xaləddin Musayev çox maraqlı açıqlamalar edib. Baxaq görək, professorun təcrübəsində ən maraqlı hadisələrdən biri nə olub? Xəstə yanımıza sadə qarın ağrısı ilə gəldi, amma onu da xərçəng aşkar elədi. Özü də diaqnozunu tam bilmədən əməliyyat etdi. Bu fikirləri Səhiyyə televiziyasında hər şənbə saat 19:00-da yayımlanan STV xüsusi xəbər buraxılışında qonaq olan professor Xaləddin Musayev deyib. Xəstə özü, adını çəkmirəm, onu siz tanıyırsınız. Gəldi, gəldi və gəlib belə işləməzsən ki, bu xəstədir. Yəni, bax, belə bir vəziyyət, amma yoxladıq. Özə ad günündən gəlibdi ki, bəs ölürəm, mənə kömək edin, nəsə qardım belə. Biz bunu yoxlayanda, məlum olur ki, bunun bağırsanda xərçəng var. Sadəcə yoxlanışa bəli, yoxlanışa gəlmək. Və deyək, təcili əməliyyat lazımdır. Bunu biz əməliyyat elədik, ağır əməliyyat keçdi. Həm kök bir qadındır, həm də eyni zamanda özü bir sizdə ətrafları da belə hər tərəfdən təzik. Əməliyyat elədik, amma bunun özünə demək lazım deyil ki, səndə bu xəstəlik var. Professor Xaləddin Musayev xəstənin etirazına baxmayaraq onu ümumi analizlərdən keçməyə razı salmağın çox vacib olduğunu vurğulayıb. Bu kağızları da götürdü, özü gedir başqa bir həkimin yanına, onkologiya deyir ki, bu mənim bacımın dokumentləridir, sənədləridir, görün burada nə var. Bu da baxırlar, deyir, buna ximioterapiya lazımdır, səndə bunda onkologiyadır, şişdi. Və o qayıtlı gəldi, mənə niyə gizlədirsiniz ki, deyirəm, nəyə gizlətmişik, deyirəm, bəs belə-belə də, deyirəm, indi bildin, nə olsun ki? Və o xəstəliyini bildi, bugün də onunla yaşayır və bugün də mən deyərdim ki, ən xoşbaxt adamdır, nəvəsi var. İstənilən əməliyyat bizim üçün ağırdır. İnsan orqanizminə müdaxilə edirsəsə, həmin əməliyyatın yüngülü ağrı olmur, deyə Xaləddin Musayev fikrini tamamlayıb. Səhiyyə televiziyası ilə Xəzər FM-in birgə layihəsi olan radioterapiya verilişində professor Adil Qeybulla diabetik ayaqlardan danışıb. Hansı hallarda bu xəstələrin ayaqlarının kəsilmə ehtimalı var? Bu sualın cavabını ətraflı professor cavablayıb birlikdə izləyək. Ayağında yara olan hər şəkər xəstəsi vaxtında müalicə almasa tamamilə ayaqsız qala bilər. Bu fikri Səhiyyə televiziyası ilə Xəzər 103 FM radiosunun birgə layihəsi olan radioterapiya verilişində qonaq olan City Hospitalın həkimi professor Adil Qeybulla deyib. Ayağın üşüməsi, sonra ayaqda qıc olması və hissiyat pozuntusu, bu barmaqların uclarından başlayan sensor sinirlərin, hissi sinirlərin yavaş-yavaş məhv olması nəticəsində hissiyatın itməsidir. Elə ən böyük bəla da ondan başlayır. Xəstələr bəzən ayağına mıx batır, bir zədələnmə olur, amma ondan xəbər olmur. İnfeksiya da oradan daxil olur və nəticədə də diabetik flegmonalar, absesslər və s. əmələ gəlir. Professor diabetik ayaq xəstələrində görünən ilk simptomlardan da danışıb. Aşırı çəki, az hərəkətlilik, orqanizmin mübadilə pozuntuları. Şirniyyat yemək bura daxildir. Əgər bu xəstələrə meyillik varsa, insulin dirənci varsa və s. bəli, buna asan həzm olan karbohidratların bədənə qəbulu, yəni elə dediyimiz bu şirniyyatdır, tortdur, şirin şeylərdir və s.
Bunlar əlavə yükləmə nəticəsində şəkərli diabetin yaranmasını tezləşdirə bilər. Bu xəstələr ilk növbədə özlərində arıqlama hiss edirlər. Çoxlu su içmək, yanğı hissi yaranmış olur. Bəzən xəstələrin görüsü, yaddaşı pozulur, əsəbi olurlar. Yəni bu cür əlamətlər baş verdikdə ilk növbədə qanda şəkərin miqdarına diqqət etmək lazımdır. Bu şəxslər ki, irsiyyətində bu xəstəlik var, onlar xüsusilə də bu cür situasiyalarda daha diqqətli olmalıdırlar və özlərinə fikir verməlidirlər. Şəkərin miqdarını yoxlamaq lazımdır. Baku City Hospitalın həkimi Professor Adil Qeybullah həmçinin diabetik ayaqların müalicə üsullarından da bəhs edib. Verilişin tamamını Səhiyyə Televiziyasının YouTube səhifəsində izləyə bilərsiniz. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən son tibb yeniliklərini Səhiyyə Televiziyasının STV xəbərində izləyin. Mən isə hər birinizə baxış sayıları, bəyənilər və şərhlər üçün təşəkkür edirəm. Bütün geri dönüşlərinizi bizi daha məsuliyyətlə çalışmağa sövq edir. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, sağlam qalın.